Əgər belədirsə, doğrudan da, onda Ceyhun Bayramovda buyursun münasibət bildirsin Kamal Abdullaya qarşı. Bu gün Nəsimi rayon məhkəməsində Azərbaycan Dillər Universitetinin sabiq dekanı Vüsalə Ağabəylinin universitetin rektoru Kamal Abdullaya qarşı qaldırdığı iddia üzrə növbəti məhkəmə prosesi keçirilib. Hakim Rəşid Səmədovun sədrliyi ilə keçirilən məhkəmədə Kamal Abdullanın vəkili Azad Məmmədov prosesinin Nərmanov rayon məhkəməsinə keçirilməsi üçün vəsadət qaldırıb. Zalda gülüşlə qarşılanan bu vəsadət hakim Rəşid Səmədov tərəfindən qəbul olunmadı. Məhkəmə 20 sentyabr 2019-cu il tarixinə də təxirə salındı. Kamal Abdulla mənə 72 əmri ilə dekanlıqdan çıxartdıqdan sonra indi də təsir göstərir. Yəqin bezdirmək istəyir ki, ərzəmi yazım, müəllimlikdən də çıxım. Maaşımı kəsib və eyni zamanda da töhmət əmri verib və bu birbaşa olaraq əmək məcəlləsinə ziddir. Bu baxımdan da məhkəməyə vermişəm ki, həm maaşım bərpa olsun, həm həmin töhmət əmri də ləğv olsun. İndi məhkəmədə də çox gülünc bir vəsatət qaldırıb bu tərəfindən vəkil. Vəsatətdə də deyir ki, Təhsil Nazirinin ünvanına yönləndirsin. Bu vaxta qədər Kamal Abdulla cavabdə şəxs qismində olan problemləri niyə Təhsil Nazirinin ünvanına göndərmirdi ki? Məni işdən çıxaran Kamal Abdulla, nüfuzuma zədə vuran Kamal Abdulla, söz azadlığıma müdaxilə edən Kamal Abdulla, maaşımı kəsən Kamal Abdulla, 70 əmr verən Kamal Abdulla, töhmət verən Kamal Abdulla Təhsil Nazirinə niyə göndərir ki? Əgər belədirsə, doğrudan da, onda Ceyhun Bayramovda buyursun münasibət bildirsin Kamal Abdullaya qarşı. Necə olur ki, Kamal Abdulla universitetdə o boyda qanun pozuntuları eləyib, o qədər kəsiri olan tələbələr diploma ala bilirlər. O niyə 72 əmri ilə onda çıxarılmır? Deməli, birinci növbədə Kamal Abdulla özü çıxarılmalı 72 əmri ilə. Mənim 72 əmrimi zəhmət çəkib universitetdə istəyir öz əmrimi versin, dəyişdirsin əmək kitabçamı. Hansı formada istəyir olsun Kamal Abdulla buna müdaxilə etməlidir və dəyişdirməlidir. Çünki qanunsuz şəkildə verir bu əmri. Və sonuna qədər də gedəcəm. İstəyir bu məhkəmə olsun, istəyir digər məhkəmə olsun, istəyir onun verdiyi məhkəməyə qarşılıqlı iddia olsun. Dayanmayacağım. Nə istəyir bundan Kamal Abdulla? Görün nə vəziyyətə çatdırıb ki, keçən həftə universitetdə deməli terror qurbanı olmuş bir şəxs var. Mehbarə Manapova. Onu elə bir həddə çatdırıblar ki, bu insana zaten o qədər dəstək lazımdır, psixoloji dəstək lazımdır, sosial dəstək lazımdır. Onu elə bir həddə çatdırıblar ki, keçən həftə intihar həddinə gəlib çıxıb. Niyə? Bəs buna niyə cavab verən yoxdur? Nə vaxt nə gözləyirlər? Gözləyirlər ki, bir-iki nəfər özünü öldürsün, ondan sonra reaksiya versinlər. Elə bilirlər ki, burada şov göstəririk, elə bilirlər ki, burada tamaşa qurulub ki, seyircilər əl çalsın. Bu boyda hadisələr gedir. O insanın taleyinə kim cavab verə biləcəkdi, əgər başına bir iş gəlsəydi? Bax, onun halı bütün millət olaraq bizim hamımızı düşündürməlidir. Biz o cür insanlara dəstək vermək əvəzinə, onların üzərinə gedib onlara baskı eləyə bilmərik axı. Görün nə həddə çatıb ki, bu insan özünə sui-qəsd eləməyə həddinə gəlib. Yəni, bu baxımdan da axıra qədər gedəcəm Kamal Abdullanın təziklərinə, Təhsil Nazirinə verib, yenə də dediyim kimi, Təhsil Naziri bildirsin öz münasibətini o zaman. Azərbaycan Dillər Universiteti Vüsalə Ağabəyliyə qanunsuz olaraq hörmət verib və əmək haqqını ödəməyibdir. Biz ondan bağlı məhkəmədə iddia qaldırmışdıq. Bugün cavabdeh gəldi, ərazi aidiyyatından bağlı vəsadət qaldırdı. Biz Dövlət Dillər Universitetinin cavabdeh qismində qoyduğumuz halda vəsadət qaldırmış ki, Təhsil Nazirliyinin olduğu ünvana göndərilsin. Açıq aşkar əsassız idi və prosesin süni şəkildə yubadılmasına yönəlmiş bir vəsadət idi. Mən tələb elədim ki, cərimə eləsin məhkəmə belə əsassız vəsadət verdiyinə görə cavab deyil. Ancaq məhkəmə cərimə eləmədi, eyni zamanda ərazi aidiyyatının əsassız olduğuna görə təmin eləmədi və proses təyin olundu 20 sentyabr 2019-cu tarixində. Siz əmin idiniz ki, həqiqətən Vüsalə Ağabəyli Təhsil Nazirliyini yox, Dillər Universitetinin məhkəmə vermişdi. Bu hüquqi ünvanda Təhsil Nazirliyinin hüquqi ünvanı iddia tələbində hüquqi ünvan Təhsil Nazirliyi göstərildiyinə görə, onun üçün mən belə hesab edirəm ki, hüquqi ünvanına doğru getməliyik.